Adem övladıyıq, bəşər sayılıq. Amma bu dünyada yerimiz fərqli. Hamımız insanıq, oxşar olsaq da. Ölümüz eynidir, dilimiz fərqli. Eyni bir görkəmdə, eyni qəlbdə, geyinirik eyni müasir dəbdə. Hamı eyni qayğı, eyni tələbdə. Amma ki, dərdimiz, sərimiz fərqli. Hamımız dünyadan qidalanırıq, hərdən aldadırıq, gah allanırıq. Hamımız xəyalən havalanırıq, amma qanadımız, pərimiz fərqli. Hər kəsən özünə məxsus ayrıca, biri cavan gedir, o biri qoca, xeyr-şər birləşib qardaş olunca, xeyrimiz ayrıdır, şərimiz fərqli. Fərqli yaşayırıq eyni dünyada. Kimi atlı gəzir, kimi piyada. Nə görsək görürük yuxu, röyada. Aşkarımız aşkar, sirrimiz fərqli.